O Eyvazın bir dənə Yaz yağışı. Yaz yağışı şeiri var ha. Yağ ey yağış. Bax bu yaz yağışında bir dənə sizi üçün gözəl, qəşəng, göksək evlə gəlmişəm. Evimiz monolit inşa olunub. Bir ilə ikinci mərtəbənin arası, əziz izləyicilərimiz, monolit. Evimiz harda yerləşir? Savalanda David marketin yanında qapısına kimi asfalt, paket kub çalır, əziz izləyicilərimiz. Bu birinci mərtəbədir. Bir də otaqlarını çəkək göstərək burada. Bax, Qaytar mənə gəzilikdəki birinci və ikinci mərtəbənin arası da monolit. Bir dənə onu da çəkək, betonu da çəkək. Baxın, əziz izləyicilərimiz, bu evin tikintisinə heç bir söhbət ola bilməz. Aşağıda da görürsünüz, 3 dənə otaq, bir dənə qarajı, hamam otağı, evin altından bir otağından arxasına keçidilir. Onu çəkir, qalxır yuxarı. Evimizin ikinci mərtəbəsi ümumi istipoldur, paket qubcadır. Qiymət də çox münasibdir, əziz izləyicilərimiz. Bizimlə əlaqə saxlayın, götürək, göstərək evi. Bu ev yeni çıxıb satışa. Yəni satışda qalmayacaq. Həqiqətən qalmayacaq. Yəni tələsin bu evi almağa. Yağış da ki, maşallah öz sözünü deyir də. Qiymət 126 min manat. 126 min manatın daxilində əgər My House-la əlaqə saxlasanız 126 min manatla sizi üçün kombini qoyub verə bilərik. Yalnız bizim səhifədə də, əziz izləyicilərimiz. Bu təklif yalnız bizim səhifədədir. Bu da daxil olduğu evimizin dəhlizidir. Evimizin də bütün otaqları ikinci mərtəbə isti döşəmədir, isti poldur. Baxın, mətbəx otağımız. Xanımların ən sevimli otağı mətbəx otağı. Mətbəx otağının yanında yerləşir bizim uşaq yataq otağımız. Uşaq yataq otağı ilə üzbəüz yerləşir bizim qonaq otağımız. Qonaq otağının bir dənə genişliyinə. Burada istər aboylarından tutmuş, qapılarını həqiqətən həm keyfiyyətlidir, həm də zövqləndir. Yəni adam baxır, həqiqətən adamın ürəyi açılır. Qonaq otağını göstərdik. Bu bir valideyn otağımızdır. Bu da digər otağımızdır. Evimizin dördüncü otağıdır. Evimiz bir və ikinci mərtəbə ümumi 7 otaqdan ibarətdir. Yəni həqiqətən ev qəşəng evdir. Bu da hamam otağımız. Hamam otağımızın kabina yeri orada hazır saxlanılıb. İsti döşəmədir. Hamam otağımızda evimiz harda yerləşir? Maşdağa qəsəbəsi, Savalan yaşayış massivində David Marketin 28 nömrəli məktəbin yaxınlığında qapısına kimi asfalt, ətrafı tam yaşayış olan məhəllədə, marketlərə, məktəbə, apteka, hər bir yerə yaxın ərazidə 2,6 sotun içində 2 mərtəbəli gedir bu 6 qaraj deyil, 2 mərtəbəli qarajdır, 7 otaqdan ibarət baba evimizi sizə təqdim elədik. Zəhmət olmasa videonu bəyənin, indiyənizə baxmısınız. Səhifəmizə takip atın. Bu evi də qaçırmayın. Həqiqətən bu ev satılacaq. Start qiymətimiz də 126 min. Real alıcıya endirimimiz qəşəng olacaq. Səhifədə göstərilən nömrə ilə əlaqə saxlayın. Bu günə bu qədər. Çox sağ olun. Sağ olun.